Baş prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsi tərəfindən Yeni Klinika Publik Hüquqi Şəxsin direktoru və Fövqəladə Hallar Nazirliyinin Tibb Mərkəzinin Modul Tipli Hospitalının baş həkiminin qanunsuz əməlləri ifşa edilib. Xəstəxana rəhbərliklərinin ayrı-ayrı koronavirus xəstələrinin tibb müəssisələrində stasionar müalicə alması üçün yerləşdirilməsi müqabilində onların yaxınlarından hər xəstənin yerləşdirilməsi üçün 3000-3500 manat məbləğində pul vəsaitini alması, eləcə də müalicə alan xəstələrin daha yüksək səviyyəli tibbi və s. təminatla təchiz edilmələri müqabilində müxtəlif məbləğlərdə pul vəsaitinin rüşvət qismində yığılması, VIP korpuslarda digər bu kimi üstünlüklərin əldə edilməsinə görə hər xəstədən müxtəlif məbləğlərdə pul vəsaitini rüşvət qismində alınması ilə bağlı əsaslı şübhələr müəyyən edilib. Bu məsələ ilə bağlı Milli Məclisdə də bir neçə dəfə qaldırılıb və ictimai demək sektorda da, sosial şəbəkədə də fikirlər səsləndirilib ki, qeyri-qanuni ödənişlər verərək xəstəxanada yerləşdirilmə məsələsini insanlar təmin edirlər və bundan da xeyli şikayətçilər var. Konkret olaraq bununla bağlı bilmirəm nə dərəcədə ərizə yazan yaxud da informasiya verən hüquq mühafizə orqanlarına insanların sayı barədə, amma bütövlükdə bu söyləntə cəmiyyətdə kifayət qədər geniş yayılmışdı və bu addımların da atılması göstərdi ki, bu əbəs yerə yayılmır, müəyyən bir əsası var. Və bununla bağlı da görülən tədbirlər əslində müəyyən dərəcədə dövlətin bu məsələyə nə qədər həssas yanaşdığını ortaya qoyur. Çünki elə bir məsələdir ki, başqa sahələrdə bir icra başçısının rüşvət alması yaxud da bir sahibkardan hansısa qanunsuz haqq tələb olunması bir dövlət məmurunun ya bir nazirlikdə olan proseslərdən daha təhlükəlidir. Məhz pandemiya dövrü bu xəstəxanada əlaçsız insanlara bu qiymətlərin müəyyən olunması və onların bu cür onsuz da sıxıntı çəkdiyi dövrdə iki qat sıxıntının onlara verilməsidir. Təbii ki, burada müəyyən dərəcədə bu vəsaiti təklif edən insanlar da müəyyən dərəcədə məsuliyyət daşıyır, amma onların məsuliyyəti azdır, çünki yaxını, əzizi, xəstə olan insan hansı vasitə ilə olur olsun, dərmanı 10 qat bahasına gətirəndən də bu dərmanı almalıdır, bu hansısa bir cihazı, tibbi cihazı, oksigen balonu, bunu 2 qat, 5 qat qiymətinə də almağa məhkum olur. Ona görə də bu məsələ üzərinə gedilməsi olduqca vacib idi. Cəmiyyətdə bir inamın bərpa olunması üçün çox lazımdır. Bir ildən artıqdır ki, ölkəmiz də dünyanın bir parçası olaraq koronavirus pandemiyası ilə mübarizə aparır. Bu ümumbəşəri bəla ilə mübarizədə hər ölkənin öz dəstəxətti var. Azərbaycanda koronavirusun yayılmasının ilk günlərində Prezident İlham Əliyev bütün qərarların qəbul edilməsində əsas amil kimi Azərbaycan vətəndaşının sağlamlığının vacibliyini qeyd edib. Pandemiya başlayandan indiyədək dövlət tərəfindən effektiv mübarizə üçün mümkün imkanlardan maksimum dərəcədə istifadə edilib. Yoluxman qarşısını almaq üçün sərhədlər bağlanılıb, modul tipli xəstəxanalar yaradılmaqla çarpayı sayları çoxaldılıb. Ölkəyə tibbi avadanlıqların, ləvazimatların və dərmanların gətirilməsi həyata keçirilib. Geniş iqtisadi və sosial paketlər elan edilib. Çox təəssüf ki, dövlətin yaratdığı imkanlardan və Azərbaycan əhalisinə göstərilən tibbi xidmətin yapsılaşdırılması istiqamətində istifadə olunmaq əvəzinə şəxsi maraqlar çərçivəsində bəzi qanun pozuntularına yol verilmişdir. Bu da təbii ki, həm dövlət strukturları tərəfindən, müvafiq hüquq mühafizə orqanları tərəfindən qarşısı alınmış və müvafiq tədbirlər həyata keçirilmişdir. Bütün bunlar onu göstərir ki, Azərbaycan dövləti öz əhalisinin sağlamlığının qorunması istiqamətində bütün mümkün ola bilən tədbirlərlə yanaşı, həmçinin də qanunvericiliyin pozulmasına da şiddətlə qarşı çıxır və bu pozuntuların qarşısını alınmaqda, korrupsiyaya qarşı mübarizə tədbirlərini həyata keçirməkdə israrlıdır, davamlıdır və bu proses davamlı şəkildə həyata keçiriləcəkdir. Bütün bunlar bir daha onu göstərir ki, tutduğu mövqeyindən, vəzifəsindən, ictimai mövqeyindən asılı olmayaraq hər kəs qanun qarşısında zabitəlik daşıyır, qanun qarşısında eynidir və hər kəs öz fəaliyyətini, hətta bu fəaliyyət hansı səviyyədə təşkil olunursa olunsun, hansı yüksək səviyyədə təşkil olunursa olunsun, bir şeyi unutmaq lazım deyil ki, dövlətin həyata keçirdiyi tədbirlər nəticəsində və dövlətin verdiyi imkanlar çərçivəsində bu xidmətlər həyata keçirilməlidir və həyata keçirilmiş xidmətlərdə Azərbaycan əhalisinin həm sağlamlığı ön planda tutulmuşdur, tutulacaqdır, çünki bildiyiniz kimi Azərbaycan dövləti sosial dövlət modelinə uyğun şəkildə əhalisinin sağlamlığını ön plana çıxarmış və əhali sağlamlığı bütün
proseslerden önde olduğu ülke rehberler tarafından bir daha beyan edilmiştir. Bununla yanaşı kanunvericiliğin bütün taleplerine de ciddi şekilde rayet olunması müvafık devlet kurulları tarafından nezaretlerdir ve daim bu proses nezarette olacak. Ekspertler hesab edirlər ki, hər iki tibb müəssisəsi çox həssas missiyanı yerinə yetirməli olduğu bir məqamda qeyd olunan mənfi əməllərə yol verilməsi və dövlət tərəfindən dərhal ciddi tədbirlərin həyata keçirilməsi digər qurumlar üçün də ciddi siqnal olmalıdır.